Yevlaq rayonunda müəllimi və onun oğlunu döyərək xəsarətlər yetirən məktəbliyə cinayət işi açılıb. Yevlaq şəhərindəki məktəblərdən birinin 9-cu sinif şagirdidir. 2006-cı il təvəllüdlü Rəza Bədəliyovun ad və soyad şərtidir. Ötən il noyabrın 1-də Nizami prospektində yerləşən binanın həyətində musiqi müəllimi Səmayə Muradova və oğlu Zamiq ad və soyadlar şərtidir. Döyərək xəsarətlər yetirməsinə görə Cinayət Məcəlləsinin 127.2.3-cü qəsdən sağlamlıq az ağır sərər vurma və 221.3-cü xuliqanlıq maddələri ilə iş açılıb. Məlum olub ki, hadisədən bir neçə gün əvvəl Rəza Bacılarına müəllimin nəvəsi ilə oynamağı qadağan edib. Bundan sonra Muradova küçədə Rəzanı görüb və ona irad bildirərək nə üçün nəvəsi barədə təhqiramiz ifadə işlətdiyini deyib. Nəticədə onların arasında mübahisə yaranıb, evə gələrək hadisə barədə anasına danışan Rəza daha sonra onunla birgə müəllimin yaşadığı binanın həyətinə gedib. Orda məktəblinin Onası müəllimlə söhbət edərkən Muradovun oğlu Samiq mənzildən çıxaraq Rıza'nı uzaqlaşdırmaq istəyib. Məktəbli isə münaqişə yaradaraq qadına və oğluna təpiklə sərbələr endirib. Bu zaman Muradovaya məxsus 550 manat dəyərindəki telefon yerə düşərək sınıb. Rıza daha sonra yaxınlıqdan keçən şəxsin əlindəki belə alaraq Muradova və oğluna yenidən xəsarətlər yetirib. Yevlax rayon məhkəməsində açılmış cinayət işi üzrə proses keçirilib. Məhkəmədə Rıza etdiyi hərəkətə görə üzr istədiyini deyib və peşman olduğunu bildirib. Muradova isə məktəblə oğlanın etdiyi hərəkətə görə onu bağışlamadığını və cəzalandırılmasını istədiyini deyib. Məhkəmə 15 yaşlı razanı qeyd edilən maddələr üzrə təqsirli bilib. Onun 2 il 6 ay müddətini azadlıqdan məhrum edilməsinə və cəzasının 1 il 6 ay sınaq müddəti təyin edilməklə şərti hesab edilməsinə qərar verilib.